Salam dəyərli izləyicilərimiz, bu gün sizləri Saray qəsəbəsindən salamlayırıq. Sarayda 522-nin yolunda sizlərə 2 sot torpaq sahəsində inşa edilmiş 3 otaqlı tam təmirli həyət evi təklifimiz var. Evimizin fundamenti beton karkas, cütdaşla inşa edilib, yerdən hündür kürsülüdür, kəmərlər atılıb, zirzəmidən də istifadə etmək mümkündür. Tam yaşayışlı ərazidə yerləşir, qaz, su, işıq daimidir, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Ən önəmlisi isə sənədi paket kupçadır. Torpağın da evin də kupçası tam hazırdır. Dövlət ipotekasına yararlıdır. Evimiz 75 min manata təklif olunur. Təbii ki, real müştəriyə qiymətlər razılıq olacaq. Həyətinə avtomobil yerləşir, iki avtomobil rahatlıqla yerləşər və yaşıllıq üçün yer nəzərdə tutulub. Hər iki tərəfinə keçidi mümkündür. Buyurub evimizlə daha yaxından tanış olaq. Evimizin dəhlizi, evimiz bir qonaq otağı, iki yataq otağı, mətbəx və sanitar qovşağından ibarətdir. Burada yerləşir evin mətbəxi. Mətbəxin və qonaq otağının pəncərəsi birbaşa evin həyətinə baxır. Burada yerləşir yataq otaqlarından biri. İkinci yataq otağı. Sanitar qovşağı. Burada isə yerləşir qonaq otağı.